Uğurlu insanlar fərdi strateji planlaşdırma vərdişi yaradırlar. Masa arxasında əyləşib qısa, orta, uzaq, gələcəkdə nələrə nail olmaq istədiklərinin siyahısını tuturlar. 2003-cü ilin fevralında Amerika qəzetlərinin birində məqsəd qoyanlar haqqında bir məqalə çıxır və məqalədə qeyd olunur ki, yeni ildə məqsəd qoyan, lakin onları yazmayanların 4% və onları kağıza yazan 46% qarşısına qoyduğu məqsədlərə nail olmuşdur. Çox ağır bir ili geridə qoyduq. Bir çoxumuz, mən də daxil, 2019-un sonlarında 2020 üçün planlar yazmışdıq ki, bu planlarda hansı dərslər almaq, hansı kurslarda iştirak etmək, nələrə nail olmaq var idi və bir çoxumuz bu planın 70%-ni etməyə nail olduq. Bildiyiniz kimi biz pandemiya deyilən bir şeylə tanış olduq bu il və vaxtlarımızı evdə keçirtməyə məcbur qaldıq. Bir çox insanlar, bir çox şirkətlər bu pandemiyanın özünə fürsət çevirərək şirkətlərini böyütdülər. İnsanlar öz şəxsi brendlərini böyütdülər, kurslara getdilər, dərslər aldılar. Bir çox sahədə inkişaf edə bildilər. Bu videoda isə mən sizə 2021-ci ilin planlaması haqqında danışacağam. Mənim vəzifəm sizin 2021-ci ilinizin daha məhsuldar və daha gözəl keçməyinə kömək etməkdir. Əgər hazırsınızsa videonu burada dayandırırıq və siz qələm və vərəq götürürsünüz, ondan sonra başlayırıq. Əvvəldən deyim dostlar, videonun şərh bölməsində sizin üçün bəzi təqvimlərin linklərini və bəzi proqramların linklərini qoyacağam ki, indi danışacağımız mövzunu o təqvimlərlə, o proqramlara daha zövqlü, daha maraqlı və daha nizamlı edə biləsiniz. Və daha önəmlisi, mən sizə özümüz riayət etdiyimiz planı tövsiyə edəcəm və istəsəz ona əlavə bəndlər də artıra bilərsiniz. Deməli dostlar, plan yazmazdan əvvəl mütləq 3 vacib şərti bilməliyik. İlk şərtimiz 2020-ci ildə etdiklərimizə baxmaq və yazmaqdır. Nailiyyətlərimiz nə olub, nələri öyrənmişik, hansı problemlərimiz olub, hansı səbəbdən bu problemlər olub, 2020-dəki sən, ondan əvvəlki illərdəki səndən nə fərq olub, hansı dəyişikliklər olub. Bunu etdikdə siz özünüzün bir formanızı yaratmış olursunuz və indiki halınızı bir gözdən keçirməli olursunuz. Əslində bizim bəzən özlərimizdə düşünməyə vaxtımız olmur. Daha doğrusu vaxt bəhanə olaraq gətiririk. Bizim həyatımız digitallaşdığına görə həyatımızın boş yerlərini, vacib yerlərini digital tutduğuna görə digital artıq bizim vaxt oğrumuza çevrilib. Onun üçün biz üzərimizdə düşünə bilmirik. Siz bu tapşırıq sayəsində bir dəfə 2020-ci ilin üzərindən keçmiş olursunuz və artıq həmən səhvləri 2021-də etmirsiniz. Məsələn, böyük səhvlərimizdən biri sosial şəbəkəyə daha çox vaxt ayırmağımızdır. Daha doğrusu burada boş-boş vaxt ayırmaqdan gedir. Siz öz statistikanızı çıxardırsınız ki, bu proqramların linklərini qoyacağam mən şərh bölməsinə. Artıq siz baxırsınız ki, 2020-ci ildə siz hansısa sosial şəbəkədən nə qədər istifadə etmisiniz? Artıq 2021-ci ildə özünüzə limit qoymuş olacaqsınız, olmalısınız. İkinci vacib şərtimiz isə mən təklif edirəm ki, məqsədlərinizə bir göz atasınız. Məqsədiniz nədir? Məqsədinizə doğru gedən yolda səbətinizdə nələr var? Səbət deyildikdə, yəni bu məqsəd üçün sizə hansı biliklər, hansı kurslar, hansı bacarıqlar lazımdır? Onu özünüzə bir qeyd edin, yazın. Çünki bir kitabda deyildiyi kimi, əgər siz hara getdiyinizi bilmirsinizsə, sadəcə sürətli itərsiniz. Onun üçün biz əvvəldən hara gedəcəyimizi bilməliyik. Uğurlu insanların çoxusu hara getdiyini bilib, səbətinə nə ehtiyac var onları bilib və elə yola çıxdığına görə uğurlu insanlardan olub. Siz də uğurlu olmaq istəyirsinizsə, mütləq hara getdiyinizi və səbətinizdə nə aparacağınızı bilməlisiniz. Üçüncü və sonuncu vacib şərtimiz isə az həmişə çoxdur nəzəriyyəsidir. Yəni plan yazanda ora fantastik, qeyri-real şeylər yazmamalıyıq. Bacarıqlarımıza zidd olan məqsədləri yazmamalıyıq və mütləq rəqəmlərlə işləməyi bilməliyik. Unutmayaq ki, az həmişə çoxdur. Öz tutumumuzdan artıq tapşırıqlar öz üzərimizə yükləməməliyik. Çünki dostlar, insanın dəyərini onun davamiyyəti formalaşdırır. Davamlı olmaq üçün gərək öz tutumunda tapşırıqlar götürəsən. Artıq bunları da öyrəndiyimizdə görə
plan yazmağa keçə bilərik. Mən sizə 5 bənd haqqında danışacağam dostlar. Hər 5 bəndi ayrı-ayrı yazıb, hər bəndi isə detallamağa çalışacağıq. Birinci bəndimiz sağlamlıq. Sağlamlıq vacib olduğuna görə bunun uğrunda vacib addımlar atmalıyıq. Axşam yürüyüşünə çıxmaq, yarım saat, səhər idman eləmək, 10-15 dəqiqə rəqəmləri özünüz təyin edirsiniz. Həftənin bir neçə günü sport zala yazılmaq. Bunların hamısı sizin özünüzə qalıb. Bildiyiniz kimi pandemiya deyə zallar bağlı olduğuna görə siz evdə özünüzün proqramınızı qura bilərsiniz və rəqəmləri özünüz təyin edə bilərsiniz. 15 dəqiqə, 10 dəqiqə, yarım saat. Bu tam sizin özünüzün ixtiyarınızdadır. İdman haqqında bizim bir videomuz var. Əgər bir məlumat tapa bilməsəz özünüzdə bizim videomuza yenidən baxa bilərsiniz. İkinci bəndimiz mənəviyyat. Cismin tələbatları olduğu kimi ruhumuzun da qidaya ehtiyacı var. Bunun üçün dini rituallar tövsiyə ediblər. Ruh üçün meditasiyanı da tövsiyə ediblər. Bu da təbii ki sizin öz ixtiyarınıza qalır. Ruhumuzu hər hansısa bir rituallarla mütləq formda saxlamalıyıq. Çünki insanın cismi inkişaf etdiyində, ruhu inkişafdan dayandıqda insanın özündə işlər tərs getməyə başlayır. Onun üçün biz maddi tərəfimiz və ruh tərəfimizi paralel aparmalıyıq. Üçüncü bəndimiz təhsil. Olmazsa olmaz bir bənddir təhsil bəndi. Həyatımızda çox böyük bir yer tutur. Təhsil bölməsi önəmli olduğu üçün onu 4 yerə ayırmışam və biz o bəndi 4 detalla yazmağa çalışacağıq. Birincisi universitetlə bağlıdır. Əgər sizin planınızda universitetə daxil olmaq istəyir, bakalavr istəyir, magistr istəyir, doktorantur olsun, onu özünüzə qeyd edirsiniz. Hansı ixtisasa və hansı universitetə düşməyinizi də mütləq qeyd edin. Bu barədə yaxşı və geniş videomuz var. Yuxarılarda çıxmalıdır. Əgər fikriniz yoxdursa mütləq baxın. Çox yaxşı açıqlamalar olub orada. Təhsilin ikinci bölməsi isə seminarlar, kurslar və dərslərdir. Bunu necə yazırıq? Məqsədinizə uyğun olan, sizin səbətinizə lazım olan dərslər və kurslar və treninqlər almağınızdır. Məsələn, mən 5 aya Amazon kursunu bitirəcəm. Yaxud mən 3 ay idarə etmə kursu, 2 ay psixologiya kursu, nə bilim 3 ay sosiologiya kursu alacağam. Yaxud idarə etmə dərsləri alacağam. Sonra məqsədimə uyğun olan 10-15 seminarda iştirak eləyəcəm. Bildiyiniz kimi dostlar, artıq onlayn seminarlar çox yaxşı yayğınlaşıb və siz heç axtarmasanız ayda bir dəfə seminara qoşula bilərsiniz, heç axtarmasanız. Mən tövsiyə edirəm ki, heç olmasa il ərzində 15 və 20 seminarda iştirak eləyəsiniz. Seminarın önəmi haqqında videomuz var. Seminarlar bizim həyatımızda çox böyük bir yer tutub. Biz itirmiş vaxtımızı seminarlara qulaq asaraq kompensasiya etmiş oluruq və təbii ki, hər seminardan eşitdiyimizdə tətbiq eləmirik, öz ağıl süzgəcimizdən keçiririk və hər seminara qoşulmuruq. Özümüzə, səbətimizə lazım olan mütləq seminarlara qoşulmalıyıq. Bunun da rəqəmlərini özünüz qoya bilərsiniz. Mən təklif edirəm ki, seminara 15, minimum 15 rəqəmi qoyun il ərzində, amma mütləq dərslərinizin rəqəmlərini yazın. İdarə etmə, 2 idarə etmə kursu, 1 psixologiya kursu və s. Sizin səbətinizə nə lazımdırsa ondan. Təhsilin 3-cü bəndi kitab. Kitablar sizin məqsədə çatdıran möhtəşəm gücə malikdir. Onun üçün bir il ərzində özünüzə kitab oxumaq limiti təyin edin. Məsələn, necə yazırıq? Mən 2021-də 12 kitab bitirəcəm. Təbii ki, burada da rəqəmlər sizin öz ixtiyarınızdadır, amma mən təklif edirəm ki, heç olmasa il ərzində minimum 12 kitab oxuyasınız. Çünki aya bir kitab oxumaq çox asandır. Əgər kitab oxumaq vərdişiniz yoxdursa, 2 videomuz kitab oxumaq vərdişi ilə bağlı var. Mütləq onlara baxın və özünüz üçün oradan açarları götürə bilərsiniz. Təhsil bəndimizin sonuncu bəndi dil öyrənmək.
Dil öyrənmək dostlar bizləri əmək bazarında daha qiymətli eləyir. İşlərimizdə daha çox maaş almağımıza kömək eləyir. Müxtəlif maraqlı beynəlxalq təşkilatlara qoşulmaq imkanı yaradır bizim üçün. Avropanın digər ölkələrində yaxud Aziya ölkələrində müxtəlif özlərimizə dostlar tapa bilirik. Səyahət çevrəmiz böyüyür. Dil insana böyük avantaj verir. Bu il özünüzə bir dil seçin və bu dil üçün bu ilinizi səfərbər eləyin. Gələn il mütləq bu dili öyrənməyə çalışın. Təhsil bəndini bitirdiyimizə görə keçək təhsil qədər vacib olan 4-cü bəndimizə. Münasibətlər. Dediyiniz kimi dostlar, əlaqələr həmişə vacib olub. Yenə deyirəm, təhsil qədər bizə vacibdir. Mən təklif edirəm ki, aya 3-4 dostla ünsiyyət qurun. Çünki bu həm sizin məqsədinizə kömək eləyəcək, əgər məqsədə uyğun dost tapmısınızsa. Həm də hər hansı işlərə əlinizin tez çatmağına kömək eləyəcək. Çevrəmiz nə qədər böyük olursa, potensialımız o qədər böyüməyə başlayır. 5-ci bəndimiz biznes. Cismimiz haqqında bir bənd yazdıq. Beynimiz haqqında bir bənd yazdıq, çevrəmiz haqqında bir bənd yazdıq, ruhumuz haqqında da bir bənd yazdıq. İndi isə cibimiz haqqında bir bənd yazırıq. Biznes olmazsa olmazdır. Çox böyük də olmasa kiçik bizneslərlə məşğul olmaq çox yaxşıdır. İstər aylıq 100 manat gəliri olan biznes olsun, istəyir ayı 2000 manat olan bizneslər. Təbii ki 100 manatlıq da 100 manat kimi qalmır. Əgər üzərində işləsək 100 min də eləyə bilir. Bu aralar daha çox Instagramda satış etmək daha yaygınlaşıb, Amazonda satış etmək çox yaygınlaşıb və möhtəşəm gəlirlər gətirə bilir və bununla hamı məşğul ola bilir. Biz də bu il öz planlarımıza yazmışıq. YouTube kanalımızda sadəcə dinləyəcəyimiz podkastlar hazırlayacağıq biznes haqqında. Satış olsun, marketinqin qolları olsun. Bu da təbii ki bizim planlarımızın içindədir. Mən təklif edirəm ki, siz öz planınıza yazın ki, gələn ilin sonunda mənim aylıq gəlirim filan qədərdir. 100 ola bilər, 500 ola bilər, 600 ola bilər, 1000 ola bilər. Dostlar, mütləq ora yaxşı bir rəqəm yazın. Çünki yazmaqda kinestetik enerji var. Yazdığımızın olmasa 60 və 70% mütləq gerçəkləşir. Əgər üzərində çalışsaq bunu 100 də eləyə bilərik. Əvvəldə dediyim kimi yazanların 46%-i öz təyin etdiyi məqsədlərinə nail olublar. Bu ümumi illik planları idi. Dostlar, indi isə siz öz zövqünüzlə, öz marağınızla, öz ixtiyarınızla bu illik planları həftəlik və günlük planlara gətirirsiniz ki, bu haqqda bizim videomuz var bildiyiniz kimi. Bunu necə edirik? İllik bir planda, məsələn, bir dil öyrənməyə yazmısınız. Onu gətirik həftəlik və günlərə. Məsələn, həftədə bölürsünüz. Həftədə 3 gün filan dilə siz vaxt ayırırsınız. Yaxud hansısa bir kurs və ya dərs alırsınız, onu həftənin bir neçə gününə yerləşdirirsiniz. Və yaxud aya bir dənə kitab yazmısınız, illik 12 kitab olmaq üçün. Onu necə eləyək ki, gündəlik nə qədər oxusan, aylıq o kitabı bitirə bilərsən. Baxırıq ki, məsələn 10 səhifə oxuya bilərik. Yazırsınız hər günə 10 səhifə kitab oxumaq və beləcə siz avtomatik olaraq bir aya kitab bitir və 1 ilə 12 kitab bitirmiş olursunuz. Əgər kitab məqsədinə daha çox qoymusunuzsa, təbii olaraq gün ərzində daha çox səhifə kitab oxumalı olursunuz. Və yaxud hər gün səhər-səhər ya axşam idman etməyi və neçə dəqiqə etməyi yazırsınız ora. Beləcə onları həftəlik və gündəliyə gətirirsiniz ki, yazdığınız plan kağız üzərində qalmasın. Onun üçün hansısa bir addımlar planlayasınız və adama öz məqsədinizə çatasınız. 5 vacib bənddən danışdım ki, bu bəndləri biz özümüz də riayət edirik. Siz istəsəz buna əlavələr də edə bilərsiniz, amma çox da tövsiyə etmirəm. Ümumiyyətlə plan yazmayansınızsa, bu sizə çox uyğun bir plandır və hər bir sahəmizi inkişaf etdirməyə çox kömək edəcək bir plandır. Bizim dəyərimizi, davamiyyətimiz formalaşdırır. Bunun üçün sizə bir metod deyəcəm. Səhv eləmirəmsə videoların birində demişəm. Bu metodun adı zənciri qırmadır. Mən şərh bölməsində sizin üçün təqvimlər yerləşdirmişəm. Siz hər gün günlük və həftəlik planlar tərtib etdikcə
təqvimləri qaralayırsınız və beləcə məsələn ayın ortasındasınız və yorğunsunuz və ya hansısa bir bəhanəniz var, istəyirsiniz ki, bugünkü tapşırığı etməyəsiniz. O təqvimə baxanda görürsünüz ki, sizin 15 gününüz ard-arda yaxud 1-2 ayınız ard-arda hamısını etmisiniz. Bu sizə çox böyük bir motivasiya verəcək ki, bu zənciri qırmayasınız. İnanın mənə ki, bu motivasiyanı sizə heç bir spiker verə bilməz. Sizin özünüzün fəaliyyətinizi öz gözünüzlə görmək sizi daim motive edəcək, sizi motivasiyada saxlayacaq. Yazdığımın 70-80%-nə nail olmuşam və beynimdə saxladığım, kağıza yazmadığım nə qədər fürsətdən məhrum olmuşam, nə qədər fürsətləri görməmişəm. Videonun şərh bölməsinə Instagram və Facebook linklərimi qoyacağam. Facebookumda 2019-un axırında yazdığım bir planı paylaşacağam və ona nə qədər nail olmuşam onu paylaşacağam. Əgər sizə də maraqlı olsa oradan baxın, oradan da özünüz üçün nələrsə götürə bilərsiniz. Instagram profilimizdə isə sizə lazım olan alətlər, sizin səbətinizə lazım olan mövzular, başlıqları post şəklində paylaşırıq. İnanın bu sizə çox faydalı olacaq. Mütləq izləyin. Artıq biz bir yerdə plan yazmış olduq və yeni ildə sizə uğurlar arzu edirəm. Məqsədinizə çatmağınızda sizlərə müvəffəqiyyət diləyirəm. Sən dəyərlisən dostum. Sən çox dəyərlisən. Özünü düzə satma. Onun yerinə öz dəyərlərini artır.